Arda dururdu, öldürürdü. Arda dururdu, yandırırdı. Təbliğat maşını uzun illər qanlı tariximizi unutturmağa çalışdı. İmperiyanın yazdığı tarixdir, imperiyaya xidmət edirdi. Bizim xalqımıza xidmət etmirdi. Məscidə axın edən insanları yolda başladılar pandıqda qırmağa. Şamaxı və Lənkəran qəzalarındakı soyqırım qurbanları öz məkanlarında anılacaq. Gördüyünüz bu ərazi hamısı insan meyidləri ilə dolu idi. Onları iki ayrı yeşiyə tökürlər. Lənkəran çayının, Bəşəru çayının, Xəzər dənizi ilə birləşən ərazisində basdırırlar. Unudulmuş Mart sənədli filmində 31 Mart saat 21'de